diri-diri yandırılır. Külək olsaydı, burada alışıb yanacaq da. Bu tərəfə əcədiyin qaldı. Rəfiqə Ərəbova yanğın olan binanın lap yaxınlığında, qonşu binada qalır. Deyir ki, bəxtləri dünən havanın küləksiz olmasından yaman gətirib. Əgər külək olsaydı, onların binasını da o tuta bilərdi. Həm də eyni üzlüklü binanı. Mayın 19-da Bakı səhərli yanğın xəbəri ilə açmışdı. Binəqədi rayonunda 16 mərtəbəli binanı od götürmüşdü, yanırdı. Deyilənə görə yanğın yuxarı mərtəbədən başlayıb və dərhal da bütün bina alova bürünüb. Yanğın söndürənlər 4 saat alovla mübarizə aparıb. Ətrafa yığılan adamlar alovun belə sürət almasını binaya çəkilmiş üzlüklə bağlayırlar. Bu gedib qonaqlarla patlayırlar divara. Elə hadisə yerinə gələn baş prokuror Zakir Qaralov da yanğına ilkin səbəb kimi keyfiyyətsiz divar üzlüklərini göstərib. Hal-hazırda müstəndiqlər ixtisaslaşmış bu sahədə mütəxəssislər cəlb olunubdur. İlkin fərziyə görə, yəni yanğına səbəb üzlük materialın lazımı keyfiyyətdə olmamasıdır. Tüstüdən boğulanlar, yananlar və özünü binadan atanlar. Rəsmi məlumata görə, yanğın zamanı 15 nəfər həlak olub. 26 nəfər isə yanıq xəsarəti və tüstüdən zəhərlənməklə müxtəlif tibb müəssisələrinə yerləşdirilib. Deyirlər, analiz götürüləcək, nə bilim, nə olacaq. İndi öz aramızda, baxın da, üzr istəyirəm. Analiz götürülür də, mən saxta sertifikat da verilə bilər. Götürər ya da verə bilərlər. Yəni, sözümün canı odur ki, hər şey göz qabağında. Nə qədər belə qadlar var, biz eləmişdik, səhərəcən, benzin zapravkanızda yetmişəm. Yanğından bir gün sonra Bakı Şəhər İcra Hakimiyyəti başçısı Hacıbala Abu Talıbov zərər çəkən vətəndaşlarla görüşüb, üzlükdən analiz üçün nümunələr götürüldüyünü, araşdırma aparıldığını bildirib. Qonşu binaların təşviş içindəki sakinləri də onunla görüşə can atırdı. Onlar Hacıbala Abu Talıbovdan binaların üzlüklərinin çıxarılmasını istəyirdilər. 16 nəfər adam şəhərlə durub burada, külyasını dəyişibdir. Kim ki bir qoy 15 götürməyə əvvəldən bir qoy 100 götürürsə, bunun qarşısını almaq lazımdır. Cəmatın təhlükəsizliyini nəzərə almaq lazımdır. Hacıbala Abu Talıbov yanğının nəyin səbəb olmasını açıqlamaq üçün istintaqın nəticəsini gözləməyə üstünlük versə də, sakinlərin fikri birdir, yanğına binanın üzlüyü səbəb olub. Öncədən deyirdi, hətta vurulanda bir haradasa başladılar işə və bir-iki ay o yatdı yerdə qaldı. Dedilər ki, fövqəladə icazə vermir, yəni nəsə sonra nədənsə bir-iki aydan sonra icazə verdi, səbəbini bilmədik. Biz çox narazıydık. Sakinlər olaraq bir etiraz oldu mu, bir müraciətlər oldu mu o zaman? O zaman olunda mı baxılmadı? Ancaq material. O materialdan başqa nə ola bilər? O material heç nədir? Kimikatdır da. Biz dedik, onu vuranda dedik ki, həm o material vuranda mən xəstəyəmi, bütün bədənim reumatizmadır, mən gəzə bilmirəm. Biz yoxladıq ki, yanır, tüstülənir. Dedik ki, eləməyin də, bizə fikrimizi alan olmadı. Kimə demişdiniz məsələn? Ustalara. Üzə çıxan məsələlərdən biri də evləri yanan ailələrin yaşayacaqları yerlərdir. Rəsmi məlumata görə binada qeydiyyatda olan 49 ailəyə artıq kompensasiya verilib. Söhbət bir dəfəlik ödənilən 1000 manatdan gedir. Söhbət etdiyimiz ailələrin əksəriyyəti bu pulu aldıqlarını bildirirlər. Ailələrə Göradil və bu zonadakı pansionatlarda yerləşmək təklif olunur. Amma əksəriyyətin yolun uzaqlığına görə narazıdır. Bir qrup narazı sakinlə Hacıbala Abu Talıbov Binəqədi rayonu 5-ci polis bölməsində görüşdü. Söhbət bağlı qapılar arxasında keçdi. Görüşdən çıxan sakinlər danışmağa meyil etməsələr də icra başçısı sualları cavablandırdı. Bildirdi ki, heç bir sakini narazı qoymayacaqlar. Xahişləri yerinə yetirildi. Sakinlər özləri komissiyanın üzvləri ilə bir yerdə öz mənzillərində olacaqlar və prokuratura işçiləri buradadır. Prokuratura işçilərinə izahat verəcəklər, həm də polisə izahat verəcəklər. Hacıbala Abu Talıbov deyir ki, Fövqəladə Hallar Nazirliyi yanan binanı müayinə eləyəcək, böyük ehtimalla mayın 21-də hazır olacaq. Binanın dayanıqlığının yüksək olması deyilərsə, onda bu şənbə gününə, yəni mayın 23-dən binanın təmirinə başlanacaq. Amma sakinləri daha çox bu günün sabahı da düşündürür. Bütün bu rəylər, yoxlamalar, müayinələr başa çatana dək bu hadisənin bir daha təkrarlanmayacağına zəmanət varmı? Rəfiqə Ərəbovanın eyvanlı üzlüyü artıq sökülmüşdü. Dediyinə görə, məlum hadisədən sonra məhəllənin uşaqları söküb, amma bircə eyvanla problem həll olunurmu deyə düşünür. Günəm, kümaldı, şəkər adım, hamısı stres içində, gecə çoxumuz gəlməyib, yatmağa.
Bax, bundan sonra neyinə mək fikirləşirsiniz? Sizdə sözünlər, əslinlər var, elə-belə qalsın. 40 ildir, neçə ildir bu bina tikilib, heç belə şey olmuşdu ki. Bundan 4-cü, 5-ci binadır belə yanır. Yanğın sosial şəbəkələrdə də ən çox müzakirə olunan mövzuya çevrilib. Hadisənin dəhşətini əks etdirən fotolar paylaşılır, müzakirələrdə günahkarlar axtarılır. Yanğın davam edən müddətdə köşə yazarı Zamin Hacı Facebookda yanğın qablaşdırmasına çıxın başlıqla çağırış statusu yazdığına görə Baş Polis İdarəsinə çağırılıb. İdarə rəisi Mavini Elxan Seyidov Zamin Hacıya xəbərdarlıq eləyib. O dedi ki, onda yəni mənəvi qanunlarla, nə bilim, mentalitetimizə görə o cür şeyləri yazmaq olmazmış. Yəni elə bu cür də bildirdi ki, mentalitetə görə gərək əgər bizim binalarımızı yanar üzdüklərlə üzdüyürlərsə, bizim uşaqlarımızı, ailələrimizi təhlükə altına atırlarsa, biz onu özümüz sökməyək. Yəni və onu sökməyə çağırış da eləməyək. Bu mentalitetə ziddiymiş. Yəni bunu öyrəndik. Zamin Hacı yazılı statusda binaları tez alışan materialla üzlənən sakinləri həmin üzdükləri sökməyə çağırmışdı. Yanğın baş verən binanın üzlü istehsal edən Global Construction şirkətinin rəhbəri Mir Yusif Mahmudov şübhəli şəxs qismində tutulub. 2014-cü ildə Prezident İlham Əliyev sərəncam imzalayaraq Gəncə şəhərinin sosial-mədəni iştirakında xidmətinə görə Mir Yusif Mahmudova əməkdar mühəndis fəxri adı vermişdi. Amma sosial şəbəkələrdə yayılan bir sənəd günahın təkcə Mir Yusif Mahmudovda olması iddiasını mübahisələndirir. Bu sənəd adının çəkilməsini istəməyən vətəndaşın Dövlət Yanğın Nəzarəti Xidmətinə binaların üzlüyünə çəkilən poliuretanın keyfiyyəti ilə bağlı göndərdiyi sorğunun cavabıdır. Cavabda üzlüyün çətin yanan material olduğu deyilir. Onu da qeyd etməliyəm ki, hal-hazırda Bakı şəhərində oxşar üzlük materialları ilə üzlənmiş binalar kifayət qədər çoxdur. Azərbaycan Prezidenti İlham Əliyev də üzlüyün keyfiyyəsi olması ehtimalını dilə gətirib. Mayın 20-sində yanğının baş verdiyi əraziyə gedəndə zərər çəkənlər orada olmayıb. İlham Əliyev yanğınla bağlı xüsusi komissiya yaradıb ekspertizanın keçirilməsinə, təhlükə olduğu halda üzlüklərin dərhal sökülməsinə göstəriş verib. O materialların tərkibi dəqiq öyrənilsin və əgər hər hansı bir təhlükə varsa, tezliklə bu üzlük materialları çıxarılsın, sökülsün və beləliklə heç bir təhlükə olmasın. Bakıda və Sumqayıtda artıq poliuretan üzlüklərin binalardan sökülməsinə başlanıb. Amma Azadlıq Radiosunun bununla bağlı sualına cavabında Hacıbala Abıtalıbov belə bir göstərişin olmadığını deyib. Bildirib ki, bununla bağlı qərar həmin materialla bağlı aparılan araşdırmanın nəticəsi bəlli olandan sonra veriləcək. İcra başçısının dediyinə görə paytaxtda 140 poliuretan üzlüyü bina var. Turan İnformasiya Agentliyinin isə şəhərdə 800 belə binanın olduğunu hesablayıb. Bir ay əvvəl Zılıq şosesində 9 mərtəbəli yaşayış binası yanmışdı. Həmin vaxt bina sakinləri yanğının binalara vurulan tez alışan illikdən qaynaqlandığını demişdi. Nə idi o? Dəmirləri, dümürləri, hamısı maçalkadır, nədir o? Hamısı alışdı yandı. Sən burada duramısan, hə? Ay, tümla düzgün. Duramısan, hə? Ay, tümla düzgün. Sən burada duramısan, hə? Ay, tümla düzgün. Denə sən öl. Allahım olsun. Ay Allah, nə danışsın sən? Ay, dədəm, hə? Doxuna çöksün, dərəbəllik, dərə. Bütün bunları bizə siz göndərdiniz. Maraqlı və önəmli hadisə ilə rastlaşsan, video və fotosunu çək, mobil reportera göndər, paylaşaq. Azadlıq Radiosunun Facebook səhifəsinin mesaj qutusu. Azadlıq Radiosunun WhatsApp nömrəsi. Gördüklərinizi çəkib göndərin, paylaşaq. Ad soyad. Burak.
Bu ziyaret böyle olmuş. Bu ziyaret edildiğinde çok bırakmış. Ziyaret çok bırakmış. Ne kuşkuralım? Tepelerle güzel oldu. Meşteşler izah edilmiş. Evet, kardeşim. Gelin burada, bir tane izah almışız. Gelin burada. Ahmet Zerken. Kardeş, kes. Kardeş, gelin. Rahmet Ahmet Çetin. Zahmet abuz gelin. Gelmişim. Gelin gelin. Buyur. Ben başım arası daha aşırı. Ben hayş ettim. Sen sakin ol. Bana. Hey. Hazırım. Hayş edin ha. Burada. Siz yaşlı kadınsınız. Ayıptır. Böyle şeyler edin. Ben ayıptır. Kulağım. Ben ayıptır. Siz öyle sözler daha aşırı. Halkı ben yandırmış ha. Ben ayıptır. Doğru. Ben ne ayıptır? Ben o ölenlere yanıram. 3 yaşında. Ben ne ayıptır? Getirmirem. Külliye getirmirem. Canım. Onların bencine değil. Vətəndaş döyürsüz, bir dənə mənə cavab verin. Gül qoydunuz. Qoyduq gülü, biz yığılışmışıq. Mane olan olmamış ya. Mane olan o, indi mane olursunuz da biz neyini yiyirik ki? Ne istiyorsan indi, indi qoydun, işini gördün. Olan neyini yiyirdiler ki? Bak, kimi kimi koruyorsunuz, erməniyi. Mayın 21-də Latviyanın paytaxtı Riqada Avropa Birliyi liderləri 6 şərq ölkəsindən həmkarları ilə birgə görüşə toplaşır. 2 günlük Riqa samitinin qarşısında duran əsas məsələ Avropa Birliyinin şərq tərəfdaşlığı proqramını Rusiya ilə münasibətlərinə uyğunlaşdırmaqdır. Bu proqram Ermənistan, Azərbaycan, Belarus, Gürcüstan və Ukraynanı əhatə edir. Samiti yaxından izlədiyini deyən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov xəbərdarlıq edib ki, Avropa Birliyi Rusiyanın maraqlarına ziyan vuracaq addım atmamalıdır. Həmin qurumun sözçüsü Aleksandr Lukaşeviç isə sammitdə iştirak edəcək şərq ölkələrini hədəf alan xəbərdarlıq göndərib. Riqadakı şərq tərəfdaşlığı sammiti Rusiyaya qarşıdır. İstərdik ki, qəbul ediləcək qərarlarda Rusiyanın qanuni maraqları nəzərə alınsın. Əks halda Moskva sammitə qatılacaq ölkələrlə bağlı sərt tədbirlər görməli olacaq. Ancaq qeyd etməliyəm ki, bu işlər bundan əvvəl görülməli idi. Sammitdən bir neçə gün əvvəl Azərbaycan prezidenti İlham Əliyev sammitdə iştirakından imtina edib. Görən belə bir mühüm tədbirdən imtinanın altında hansı səbəblər dayanır? Rusiyanın təzyiqi, qərbə qıcıqlandırıcı mesaj yoxsa ölkədəki aktual durum? APA-nın yaydığı məlumata görə, prezidentin sammitdə iştirakından imtinası son zamanlar Qərbdə Azərbaycana qarşı aparılan qərəzli kampaniyanın həyata keçirilməsinə, Avropa mərkəzlərindən idarə olunan QHT-lərin geniş anti-Azərbaycan fəaliyyətinə reaksiyadır. Yəni, prezident Qərbə ehtiraz əlaməti olaraq sammitdə iştirakından imtina edib. Lakin başqa fikirdə olanlar da var. Politoloq Rasim Musabəyev iştirakdan imtinanın prezidentin sıx iş qrafiki ilə bağlı olduğunu deyir. Əvvəla onun yəni sammitdə iştirak etməməyin səbəbi rəsmən iş qrafiki ilə bağlıdır və burada zərurətlərində o yanğın hadisəsi baş verib. Bu cür binalar bu üzlüklə təmir olunmuş binaların sayı yüzlərləndir və bu heç təxribat da istisna olmur. Cənab prezidentin iş başında olmağı və vəziyyəti nəzərətdə saxlamağı tamamilə zəruridir. Şərq və Qərb Araşdırmaları Mərkəzinin rəhbəri Ərəstun Orucu səslənən imtina səbəblərini ziddiyyətli hesab edir. Avropada Azərbaycana qarşı aparılan kampaniya etiraz əlaməti olaraq gedir. Əslində mən düşünürəm ki, bunun səbəbi məhz Rusiyadır. Azərbaycan seçim eləyibmi? Bilmirəm. Azərbaycan ola bilsin ki, belə bir taktiki gedişlər eləməklə İlham Əliyev düşünür ki, balans saxlaya biləcəkdir. Həm Qərblə, həm Rusiya ilə münasibətləri tarazlaya biləcək. Amma gələn xəbərlər bir qədər ürək açan deyil. Demək, prosesin özünü aparmaq, doğru dürüst aparmaq lazım. Ümid Partiyasının sədri İqbal Ağazadə prezidentin sammitə getməməsini Rusiyanın təzyiqi ilə bağlayır.
Rusiyanın təzyiqi, hədəsi bizim ictimaiyyətin bildiyindən qat-qat artıqdır. Hakimiyyət bunu etiraf etməyə bilər, ancaq bu təzyiqlərin ciddi olduğu görünür. Prezident İlham Əliyev Riqa sammitinə gələcəkdi. Bunu hətta Litva rəsmiləri də təsdiqləmişdi. Səfərlə bağlı qərar çox qısa vaxtda dəyişdirilib. Bütün bunlar nə mənaya gəlir? Azərbaycan üzünü qərbdən döndərib Rusiyaya mı çevirir? Yəni, bu hadisəni Azərbaycanın şərq tərəfdaşlıqdan imtina etmək kimi ya Avropa Birliyi ilə əməkdaşlıqda maraqlı olmadığı kimi yozmaq mənə gəlir ki, yersizdir. Və beləliklə, heç bir təhlükə olmasın. Qeyd edək ki, İlham Əliyevdən sonra Belarus prezidenti Aleksandr Lukaşenko da sammitdə iştirakdan imtina edib. Məncə, Avropa tərəfə meyil etsə yaxşıdır. Onlar bizə meyillənməlidir, biz onlara yox. Məncə, Avropa edirəm. Может быть, Avropa mu? Lütfə, kim Rusiya? Ruslardansa, qoy Avropa olsun. Avropa, mən inanmıram. Məncə, Avropa tərəfə meyil etsə yaxşıdır. Yəni, çünki Rusiyada, məsələn, mənim əmim yaşayır, o danışır rusların həyat tərzini. Yəni, orada ailə dəyərləri, yəni elə bir normativ ailə dəyərləri yoxdur. Çünki mən özüm ailəyə bağlı insanam. Yəni, bizdə boya-boya mentalitetdə xoş olan tərəflər və digərləri nəzərə alsa, bizdə də ailə dəyərləri daha yaxşıdır. Yəni, içki səviyyəsində də yüksək deyil, alkoqol səviyyəsində. Məncə, Azərbaycan özünə aid, özünə dəyərli olan hər şeyi özündə saxlamalıdır. Avropadan ən yaxşı keyfiyyətləri, Rusiyadan ən yaxşı keyfiyyətləri götürməlidir. Yəni, qoy Rusiya və yaxud da Avropa bizimlə ayaqlaşsın. Yəni, düzdür, onlar inkişaf etmiş ölkələrdir, biz inkişaf etməkdə olanı. Amma yenə də düşünürəm ki, özündə, öz dəyərlərinə sahib çıxsa daha yaxşıdır. Avropaya yönəlmək üçün bizim hər işimiz ona uyğun olmalıdır. Axı biz Avropa, Avropadan bizi deyirlər yönələk. Ancaq biz elə səviyyədə yaşayırıq ki, məncə, şəxsən mən özümdən deyirəm, istəmədim o Avropanı. Heç yeri meyilləməzsin. Yəni, siz astanəcə, to lütfü budur da. Kim, kuda da pati ilə çox deyilir. Lütfü siz astanəcə. Vrəcə, может быть, Avropa mu? Lütfü, kim Rusiya? Səbəbi nədir, məsələn, Avropa ilə? Tam, qəqvam qazəc. Orada, məsəl üçün, orada inkişaf daha çoxdur. Məsəl üçün, Rusiyaya baxanda da. Hər halda, müasir inkişafla məncə Avropa tərəf daha çox yönəlməlidir. Məliyər. Məliyər ki, Avropa ilə Rusiya fikirləşməlidirlər ki, o barədə onlar bizə meyillənməlidirlər. Biz onlara yox. Bizim onlardan asılacağımız yox. Beşdə alacağımız yox, üçdə verəcəyimiz yox. Belə bir respublikanın bütün sərvətləri var, gözəl insanları var və hansı tərəfə meyilləyməkdir ki, bizim prezidentimiz var, siyasət də o qurur, biz də ona baxıb işimizi görürük. Və nə vaxta kimi harasa meyillənməliyik ki? Yaxşı olar ki, elə Azərbaycan öz sözü dünyada artıq desin, kifayət qədər tanınırıq, Allaha şükür. Amma Ruslardansa qoy Avropa olsun. Azərbaycan mənim fikrimcə elə Azərbaycan olaraq qalmalıdır. Yəni ki, öz millətimizlə, öz qayda qanunumuzla, dədə-baba adəti ilə necə var elə də qalmalıyıq. Avropaya da yəni, təbii ki, yaxşı tərəflərinə meyil etsin. Xüsusən incəsənət tərəfləri falan. Məsələn, bizdə adi küçə musiqisi, məsələn, zəif inkişaf edib. İnkişaf etməyə də yəni, məlli səbəblərdən imkan vermirlər. Yəni, nəyisə, hansısa ölkədən nəyisə götürürsə, təbii ki, yaxşı tərəflərini götürmək lazımdır. Ona görə mən Avropa üstünü verir. Məncə, Avropaya daha yaxşı olardı. Niyə? Nə bilim, Rusiya, indiyə qədər Rusiya tərəf meyillənmişi yaxşı bir şey olmayıb da. Ona görə. Məsələn, Məsələn, hər şey bərbatdır. Rusiya tərəf yönəlsə daha yaxşıdır. Niyə? Va? Əvvəldən bir olmuşuq da, Dövlətlər Birliyində bir olmuşuq. İndi də ora yönəlsə daha yaxşıdır. Nəvəm, nəticəm, yezdəm, gələndə geriş oluyuram qonşularda yaxşıdır. Göygöl rayonu Yeni Zot kəndində məskunlaşan Kəlbəcər köçkünləri evlərindən çıxarılır. Kənd sakinlərinin əksəriyyəti Ermənistan ərazisindəki Zot kəndindən qaçqın düşüb. Kənd 1999-cu ilə kimi azad adlandırılıb. Ancaq burada Kəlbəcər köçkünləri də az deyil. İndi onlar ağır vəziyyətlərindən və evlərinə məhkəmə yolu ilə əl qoyulmasından giləylənirlər. 20 ildir burdaq, amma Gəncərə Zota düşmüşdük.
oğlum ayrılıb gəlib burada çocuk eləmiş də, oğlumun üstündə gəlmişəm. İndi bizi Gəncənənin evləri çıxardan da öz başlarına çıxardıqdılar. Apara, sən səsini. Şirkə qəl verifdilər. Ah, sən deyin uşağım. Ona da 6 uşağım var, 3 oğlum, 3 kızım. Sən qərərdə olanlarımı bu harbərə hərəsi dördü zulüm çək. Köçkünlərdən Elxan Bayramov deyir ki, binanın birinci mərtəbəsində heyvanlar, ikinci mərtəbəsində isə özləri qalır. Gücləri yalnız binanın dam örtüyünü dəyişməyə çatır. Bu şəraitsiz ev deyində əlimizdən alınır. Elxan Bayramov belə deyir. Hamısı Kəlbəcər qaçqın. Hamısı Kəlbəcər qaçqınıdır. Bir dənə Laçından var. Buradan vəziyyəti ağırdır. Antisanitariyadır. Antisanitariya, mal axtan mal saxlayırlar, üstündən su yağış axır vurur, bunun üstünü qayırmışdılar, indi o tərəfindən də axırdır. Yəni içini başını özümüz düzəltmişik. Heç bir devləti kömək olmaz. Bir dənə qalmıyorlar. Gizli danışırsınız, millət qalıb köllərdə əsir yesir olubdur. Rasim adlı başqa köçkün deyir ki, onu da evindən çıxarırlar. Rasim kişinin qaldığı ev Gəncə sakininə məxsus imiş. Gəncənin icra başçısı Elmar Vəliyev onlara yeni tikilən binada ev veriləcəyini desə də, bina hazır olanda Rasim kişiyə ev çatmıyor. Orada yaşayan adamlar, mənim yerim də var. Deday da, o bu ev pulu inandı dedi. Havayı sana, açıq deyirəm sana, pulu inandı dedi havayı. Bax, baydı, pulumu ver, sağa ev versinlər. Mən də qaşqın adam, mənim pulum yox, bir şeyim yox, pensiyaya baxan adama 90, 43 il istacım var, 160 man pensiya alıram. Mən onun da bunun da evində yaşayacağım. O tarixdən bu tarixə nə bizə ev vermədilər, nə verir. Bu nə dövrdür mən bu, burada belə yaşayam. Qoymurlar özüm ev tikəm. Burada daşımı, qayımı yığıb hazırlamışım, ev tikəm. İndi torpağımı əlimdən alırlar, damı əlimdən alırlar, mənə deyirlər çıx. Elxan Bayramovun atası Məhəmməd Bayramov da evindən çıxarılır. Məhəmməd Bayramov deyir ki, o torpağı öz zəhməti ilə alsa da buna baxan yoxdur. Mən gəlib burada, məni kim anım burada, patşanın içində ölür. Sizi kim çıxartmaq istəyir, ay baba burada? Ay qadaqan, bu damı alıb deyib, biləyət var. O zaman mən də gezmişəm məhkəməyə. Ondan sonra o məhkəmənin icrası gəldi. Ondan sonra milisiyə gəldi. Mənə deyir ki, malını, heyvanını çıxart buradan, git. Satmışıq buranı deyə? Hə, satıbdır. Buranı satıb. Buranı torpaq şöybəsi. Şahkənddə, Əbləkdə bir buxalter var. Zanın pul yuvanıdır, ateşin, torpaq şöybəsinin. Mənim 8 ildir pulumu verdim torpaq alam. Yeyib hələ pulumu da almamışam. İndi də məni gəlib çağırdılar. Sana qurban olum. Sana qurban olum. Mənə bir çara çək. Məsələ ilə bağlı Göygöl rayon icra hakimiyyətinin mövqeyini öyrənməyə çalışdıq. Ancaq onlardan sualımıza cavab verən olmadı. Bununla belə Kəlbəcər köçkünlərinin bu şikayəti ilə bağlı başqa rəsmi qurumların da mövqeyini öyrənməyə çalışacağıq. Azadlıq radiosu indi hər yerdə var. Əlini nəyə uzatsan, oradayıq. Televizor. İndi bizə Azadlıq radiosu TV-də də baxmaq olar. Peyk. Tekdə də varıq. Türksatda və Hörpürtdə. Radio. Qısa dalğalarda hər gün saat 20-də. Elə ancaq qısa dalğalarda. Bizi Türksatda və internetdə dinləmək olar. İnternetdə. Azadlıqradiosu.az və azadlıq.org saytlarında. Sonra harda? Facebook və digər sosial şəbəkələrdə. Bəlkə mobildə də varsınız. iPhone və Android-lərdə radionu dinləmək, web-saytımızı izləmək olar. Demək ki, burada da Azadlıq Radiosunu izləmək olar. Kim bilir? Azadlıq Radiosu. Oxu, dinlə, bax. Azadlıq Radiosu. Azadlıq Radiosu. Azadlıq Radiosu. Bankın kreditini ödəyə bilmirəm. Burada da problemlər yaranıb.
Mən bir sahibkar kimi imicimi itirirəm, nüfuzdan düşürəm. Sahibkar Səxavət Mustafayev gömrükdən şikayətçidir. O, Rusiyadan satış məqsədi ilə bir vaqon şişə lövhə alıb. Vaqon gömrükdən keçsə də ona deyilib ki, sənədlər qaydasında deyil. Məsələni aydınlaşdırmaq üçün sahibkar yalama gömrük stansiyasına gedib. Orada isə Səxavət Mustafayevə deyilib ki, gətirdiyi malı Transbroker MMC-nin razılığı ilə əldə edə bilər. Malı gömrük rəsmiləşdirməsindən keçirtmək üçün mən nə etməli olduğumu soruşdum. Və orada həmin o Transbroker MMC-nin əməkdaşı mənə bildirdi ki, şüşənin hər tonuna 700 manat pul ödəməliyəm, ödəyib malımı götürə bilərəm. Mən isə bundan imtina elədim, bu heç bir dövlət strukturu deyil. Sahibkar Səxavət Mustafayev vaqonun sənədlərini tapandan sonra Bakı Şəhər Baş Gömrük İdarəsinə gedib. Malın sənədləşməsi üçün ona Sumqayıt Baş Gömrük İdarəsinə getməli olduğu deyilib. Sahibkar Transbroker MMC-nin maneəsi ilə Sumqayıtda da üzləşib. Əvvəlcə zəng etdilər elə o Transbroker MMC-yə, Vidadi müəllimə bildirdilər ki, burada bir Mustafayev gəlib, sənədləri də əlindədir. Bunu neyniyək? Ondan sonra konkret mənə dedilər ki, gedin onlarla razılaşın. Onlar nə desə biz onu eləməliyik. Sumqayıt Baş Gömrük İdarəsinin yükdaşıma şöbəsindən Azadlıq Radiosuna deyilib ki, onlar bu barədə danışmaq istəmirlər. Bildiyim olaraq, mən burada deyirəm, eskul deyirəm, gələnlər əlaqə sağlam məlumat edirəm. Nə vaxt biz əlaqə saxlaya bilərsiniz? Bəli. Hə? Nə vaxt əlaqə saxlaya bilərik? Mən deyəmirəm, mən uşaq xəstəsini aparmışam başqa dövlətlərdə. Bir kəlmə deyə bilərsiniz də onun barəsində ki, yəni nə problemdir də onun? Mən heç bir şey deyəmirəm. Transbroker MMC-dən isə Azadlıq Radiosuna bildirilib ki, onlar ümumiyyətlə Səxavət Mustafayev adlı şəxs tanımırlar. Yalan söyləyirəm. Yəni belə bir adam tanımırsınız siz? Ya, ya, ya. Malı gətirib görsün köbrünə həll eləsin də. Bizə nə dəxil var ki? Transbroker MMC şirkəti 2006-cı ildə fəaliyyətə başlayıb. Şirkətə Əbülfəz Məlikov rəhbərliyi edir. Mediada yayılan xəbərlərdə deyilir ki, Transbroker MMC-nin 5000-ə yaxın əməkdaşı var. Onların icazəsi olmadan gömrükdə heç bir yük açıla bilməz. Şirkət gömrük məsələlərində müştərilərə yardımçı olmaq üçün çalışdığını deyir. Bu barədə şirkətin web səhifəsində məlumat yerləşdirilib. Mediada şirkət barədə yayılan xəbərlər isə heç də onların yardımçı olduğunu demir. Əksinə, 2006-cı ildən başlayaraq mediada və sosial şəbəkələrdə şirkətdən şikayətçi sahibkarlar və rüşvət qalmaqalları ilə bağlı xəbərlər yer alıb. Və buna görə də 25 min manat rüşvət verməlisiniz. 2011-ci ildə sahibkar Mahmud Tağıyev də eyni problemlə özləşib. O da Səxavət Mustafayev kimi Bakı Baş Gömrük İdarəsi, Sumqayıt Gömrük İdarəsi və Transbroker MMC üç bucağı arasında qalıb. Sahibkar Rusiyadan bir vaqon təkər gətirib. Bu gün Səxavət Mustafayevin başına gələnləri Mahmud Tağıyev 5 il öncə yaşayıb. O da təkid ki, sizin adınıza respublikaya mal gələ bilməz. Mal ancaq bəzi bizim öz adamlarımızın adına sizi vurmalı, yüzmalı. Bizimlə məsləhətləşməmiş gətirmişsiniz. Və buna görə də 25 min manat rüşvət verməlisiniz. Sahibkar Səxavət Mustafayev Prezident İlham Əliyevə müraciət ünvanladığını deyir. Prezident aparatından sahibkara deyilib ki, iş baxılması üçün Dövlət Gömrük Komitəsinə göndərilib. Oradan cavab ala bilməyən Səxavət Mustafayev məhkəməyə üz tutub. Bir saylı Bakı İnzibati İqtisadi Məhkəməsinə müraciət etdim iddia ilə. 2 aprel'de 2015-ci ildə müraciət elədiyim ərziyə 1 may tarixinə ilkin baxış keçirdilər. İkinci iclasda isə 13 may 2015-ci il tarixdə Gömrük Komitəsinin nümayəndəsi məhkəmədə iştirak edirdi və o bildirdi ki, Gömrük Komitəsinə belə bir müraciət heç olmayıb. Ona görə də məhkəmə onun o sözünü əsas tutaraq mənim iddiamı rədd etdi. Ədalət məhkəməsindən də əli üzülən sahibkar Səxavət Mustafayev indi şikayətini bildirmək üçün ünvan axtarır. Bütün bunları bizə siz göndərdiniz. Maraqlı və önəmli hadisə ilə rastlaşsan, video və fotosunu çək, mobil reportera göndər, paylaşaq. Azadlıq Radiosunun Facebook səhifəsinin mesaj qutusu. Azadlıq Radiosunun WhatsApp nömrəsi. Gördüklərinizi çəkib göndərin, paylaşaq. Necə? Bayram.
Oynamamız yer yoktu. Burada balta yedi, biz oynayabiliriz. Sərnişinlərin rahatlığı üçün Bakı-Sumqayıt istiqamətində qatar relsi salınır. Amma bu Xətai prospekti 10 ünvanında yaşayan sakinlər üçün ciddi narahatlığa çevrilib. Çünki qatar relsinin yaxınlığındakı evlərin önünə hasar çəkilməsi planlaşdırılır. Eləyirsən, yaxşı eləyirsən. Amma bizim üstümüzdən məsələn bu hasar çəkilməyə həqiqətən bizi dünyadan təcrid eləməkdir. Ölçü işləri aparılarkən məlum olub ki, hasar evlərin lap yaxınlığından çəkiləcək. Yəni hasarla evlərin arasında təxminən 1 metr məsafə olacaq. Sakinlər isə birmənə olaraq bununla razılaşmır. Ki bizim kanalizasiya buradan gedir. Bizim su problem sistem buradan gedir. Uşaqlarımızın parkı buradır, bulvarı buradır. Camaat ki oradır, bizimki buradır. Ondan sabah indi gəl bir çıxardır. Mən ikinci qrup əlilərəm. Bir aydan sonra da oğlum əskərliyə gedir. Yoldaşım da üçüncü qrup əlidir. Bir qadın var burada, əri şikəstdi, 10 ildir pasteldədir. Bu da gəlib deyir sənin üçün bir dənə 1 metrli zabur qoyuram. Mən öldüm. Mən meydimi necə çıxardır burada? Gəlsin məni təmin eləsin. Bakı vətəndaşım hansı rayona gedim? Kim məni qəbul eləyəcək? Rayonlar gəlib qaçqınlara heç onlara ev verən yoxdur, heç maraqlanan yoxdur. Məndən kim maraqlanacaq sabah? Ona görə hökumətimiz gəlsin, olimpiada keçirdir. Lap yaxşı, başımızın ucalığıdır. Qoy eləsin. Nə istəyir eləsin, bizi də təmin eləsin. Bu hökuməti özümüz qurmuşuq. Xalçəbəyin üzvü olmuşam o vaxtı. Özümüz qurmuşuq, küçələrdə yatmışıq. Gəlib bu səviyyə müstəqillik qazandı. Budur bizim müstəqilliyimiz. Heç öz dərmanımı ala bilmirəm mən. Onkoloji xəstəyim, ikinci qrup dəlilər. Ermənidən heç əsir düşürlər bizim kimi bu vəziyyətə. 20 gündə əziyyət çəkirik. Nə lazımdır? Niyə bizə əziyyət verirlər? Gəlsinə bizi köçürsünlər, hasarın da çəksin, hər yeri də düzəlsin. Biz nə deyirik? Hökumətin öz yoludur, izidir, çəksin. Bizə də yol göstərsin, bizi də köçürsün, ona yazıqıq da. Niyə bizə əziyyət verirlər? Ermənistana gəlmişəm, buradan hansı ölkəyə mən getməliyəm? Ay oğul. Niyə belə eləyirlər? Niyə bizim şikayətə baxmırlar? Nəyə görə? Gedək onda səfirdən gələnləri, aprosdan gələnlərin qabağını kəsək, eyb yoxdur, gedib kəsməliyik. Və niyə bizə əziyyət verirlər? Gəlsin məni köçürsün, yolunu da çəksin, neynir eləsin. 65 yaşında xəstə adamam, niyə mən əziyyət verir? 20 gündür mən bu zülmü niyə mən çəkməliyəm ki, bala? Gəlsin məni köçürsün, yolunu dəyişəsin, 4 metr hasarı qoy, 20 santim, yarım metr yol qoy. Oradan səhər məni öldür, məni nəsər apararlar burada? Ayıb deyək, vəziyyəti bizə niyə verirlər ki? Niyə? Hasar qoyulmayacaq, ya köçüləcək, ya hasar qoyulmayacaq. Bildin oğul, bu sözümü də gedib çatacaq. Ya hasar qoyulmasın, ya da ki qoyun gəlsin məni köçürsün, neyini eləsin? Mən bilmirəm daha. Sakinlər deyir ki, məsələ ilə bağlı çox yerə müraciət etsələr də heç bir nəticə əldə edə bilməyiblər. Biz prezident aparatına, qaçqın koma, yol, dəmir yol naziriyinə, heç nə demir. Batır onun üstünə, batır onun üstünə. Dəmir yol, yəni Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov oldu. Sağ olsun, qarşıladı. İndi o bizə söz vermişdi ki, yəqin siz yaxın vaxtlarda nəsəbə köməklik olunmalıdır. Ancaq hal-hazırda gördüyünüz kimi heç bir köməklik yoxdur. Əhali bu vəziyyətdə, dəmir yolun ortasında uşaq böyük. Yəni hələ ki bizim, yəni nə cavab verən var, nə bizim hayımıza gələn var. Hələ ki belə vəziyyətdə gözləyirik. Adi bir, yəni biz görürük də xarici dövlətlərdəki adi bir meşə zolağında belə hasarlanmış işləri gedir, təhlükəsizlikdən ötəri bir hələ heyvan üçün, nəinki yaşayan insanlar üçün. Yəni bizim özümüzün təhlükəsizliyimizə görə deyirik köçək. Başqa bir tələbimiz yoxdur. Yola çıxalım. At, at qoy görsənsin, at. Sakin Gülayə Paşayeva isə deyir ki, polislər etiraz edənləri incidir. Mən 23 ildə itin zulmünü çəkirəm mən burada. Mən havaya kimi burada belə yaşamalıyım. Mən öldüm getdim. Bunları necə yaşadım mən? Xahiş eləyirəm bir gün ağlasınlar bizə, buradan gəlsinlər köçsünlər. Gündə polis gətirirlər bizim üstümüzə. Polisi nə bilim, arvadları döydüyürlər. Azərbaycan xalqı, qadınlar üstünə niyə polis gətirməlidir ki? Ərazidə tikinti aparan qurumun nümayəndələri də var idi. Amma onlar Azadlıq Radiosuna müsahibə verməkdən imtina etdilər. Məsələ ilə bağlı Azəryol servislə əlaqə saxladıq. Qurumun mətbuat xidməti bildirdi ki, bu tikinti işlərini onlar aparmır, bu haqda məlumatları yoxdur. Daha sonra Azərbaycan Dəmir Yolları Qeyri-Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Mətbuat xidmətinin rəhbəri Nadir Əzməmədov bildirdi ki, çəkilən hasar sakinlərin təhlükəsizliyi üçündür. Orada nə qədər imkan var, orada mühəndislər baxıb, orada yəni nə qədər imkan var, biz onu eləmişik ki, çəpərlənsin, yəni o görükməsin. Mühafizə zolağı da, bu mühafizə zolağı onlar giriblər, vaxtı ilə giriblər onlar. Ora çox da qanunsuz olar tikirlər. Qaçqınlarla görüşüb eləyiblər bizim işçilər, onlara aydınlıq gətiriblər.
İndi onlar nədən narazı deyə bilmirəm. Qeyd edək ki, Bakı və Sumqayıt dəmir yolu xəttinin iyunun 5-də istifadəyə verilməsi planlaşdırılır. Burada nazirlərin qızları müddəri olmaz. Heç kimin qızı, oğlu burada yaşamaz. Bu cəmaata yazıqları. 1878-ci ildə 12 fotoaparatı ipodroma yerləşdirən İngiliz fotoqraf Edward Muybridge uzun müddət debat obyekti olan mühüm suala cavab tapdı. Çapan atın 4 ayağı da birdən havada olurmu? 137 il sonra 500-dən çox kameranın köməyi ilə Carnegie Mellon Universitetinin alimləri beyzbol topunun trayektoriyasını 3D dəqiqliklə qeyd edib. Panoptik Studio adlanan 26 bucaqlı paneldən düzəldilmiş günbəzə 30 yüksək keyfiyyətli kamera quraşdırılıb. Əlavə olaraq 480 kamera eyni hərəkəti fərqli istiqamətlərdən qeydə alıb. Carnegie Mellon Universitetinin kompüter üzrə alimi Hannibal Joe deyir ki, kompüter bu kadrları təfsilatlı 3D təhlilə çevirir. The main purpose of this system is bu sistemin əsas məqsədi idmançının hərəkəti kimi dinamik hərəkətləri təhlil etməkdir. Sport player's motion. Hər hansı bir anda sistem 100 mindən çox hərəkət nöqtəsini qeydə alır. Belə bir dəqiqlikdə kadrı qeydə almaq üçün 100 ədəd 500 GB yaddaşa ehtiyac var. Mürəkkəb alqoritm sadəcə hədəfə uyğun gördüyü nöqtənin videosunu qeydə alır. Bu videolar 3D formata çevrildikdən sonra alqoritm hərəkətin təfsilatlı modelini meydana gətirir. Using our system, biz sistemdən istifadə edərək hərəkətləri qarşılaşdırırıq. Beləliklə, insanlara doğru hərəkəti necə etməyi öyrədə bilirik. Alimlər deyir ki, Panoptik Studio istənilən hərəkət və ya davranışı təhlil etməyə imkan yaradır. Tədqiqatçılar deyir ki, onlar böyük idman salonları üçün alqoritmin 100-ə yaxın tamaşaçı kamerasından əldə olunan videoları eyni üsuldan istifadə edərək inkişaf edə bilərlər. 1973-cü ildə Ərəb neft ixracatçıları ABŞ-ın neft təchizatını kəsəndə ABŞ sürücüləri benzin almaq üçün uzun növbələrdə gözləyirdilər. O zaman neft təchizatı və artan qiymətlərlə bağlı narahatlıqlar ABŞ-da istehsal olunan xam neftin ixracına qadağanın tətbiq olunmasına səbəb oldu. ABŞ-da neft istehsalı azaldığı üçün Birləşmiş Ştatlar daha çox neft idxal edirdi. Buna görə də ixrac qadağası ABŞ-a böyük təsir göstərmirdi. Lakin son illərdə tətbiq olunan yeni fracking usulu ABŞ-da neft istehsalını artırıb və idxal olunan neftə ehtiyacı azaldıb. Bu isə qlobal neft qiymətlərini azaldıb və ABŞ-da frackinglə məşğul olanlara ziyan vurub. Neft istehsalçıları deyir ki, köhnəlmiş idxal qadağasının aradan qaldırılması onların şirkətlərinə müsbət təsir göstərəcək. Hər şey dəyişib. Biz artıq qıtlaq və ya qorxu nədir bilmirik. Bugünkü Amerikanı təsvir edən söz bolluqdur. Amma bu qanun bizi 1970-ci illərə geri aparır. Lakin İctimai Vətəndaş Hüquq Müdafiəçiliyi Qrupunun enerji proqramına başçılıq edən Tyson Slocum deyir ki, qanunun aradan qaldırılması istehlakçılara ziyan vuracaq. Bunun nəticəsi ABŞ bazarında benzinin qiymətinin artması olacaq. Neft sənayesinin nümayəndələri isə ixracın benzin qiymətlərini azaldacağını deyirlər. Bunun səbəbi odur ki, dünya bazarında neftin təchizatı eləcə də digər variantlar çoxalır. Benzin təkcə ABŞ-da deyil, bütün dünyada satıldığı üçün qiymətlər düşə bilər. Neft sənayesinin tənqidçiləri də xam neftin idxalının qazma işlərini artıracağını deyirlər. ABŞ neftinin məhdudiyyətsiz ixracı frackingi sürətləndirəcək və bir sıra ekoloji problemlər yaradacaq. Buna baxmayaraq, neft sənayesi ekoloji problemlərin şişirildiyini və fracking daxil olmaqla düzgün şəkildə aparılan qazma işlərinin lüzumsuz zərər vurmadığını iddia edir. Vaşinqtonda Nəzri Göyüzadə, Amerikanın səsi. Bir yerdən ki, adamı qovlasınlar, bir yerinə adamı qovlasınlar, ayrı yerə, şəhərə girmək, onu harası yaxşılar, mən burası. Firidin Nəsirov Bakıdan Astaraya sərnişin aparır. Gecənin də bu avtomobildə qaldığından onu dəmir otel adlandırır. İndi bu dəmir otellər şəhərə buraxılmayacaq, çünki rayon qeydiyyatlı avtomobillərə yeni qadağa gəlir. Bir ay, bir azda bir bədbəxt gəlməyəcək şəhərə. Avropa oyunları zamanı belə avtomobillər şəhərin girəcəyində saxlanacaqlar. Sahanın düzənliyidə nə xeyri olacaq bizə? Harada qalacaq? Harada çəyəcək?
Ya bize hiçbir xeyri yok. Eşim ben şahsen... olacak xeyri olmuyor. Özüme göre derim, kiminse sözünü danışmıyorum, özüme göre bu Olimpik'in nedir, bunun da bize xeyri yok. More than 6,000 European elite athletes will compete in 20 different sports. Avropa oyunlarına görə qoyulan rəsmi və qeyri-rəsmi qadağalar haqqında yanvardan danışılmağa başlanmışdı. Sonuncu qadağa rayon nömrəli avtomobillərin paytaxta girməsi ilə bağlıdır. İyunun 1-dən rayon qeydiyyatlı avtomobillər paytaxta buraxılmayacaq. Onlar Bakının hər iki girişində qurulan dayanacaqlarda saxlanacaqlar. Dayanacaqlar paytaxtın qərb istiqamətində giriş üçün Qaradağda, şimal ərazisindən gələnlər üçünsə Xırdalan dairəsində olacaq. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kəmran Əliyev Azadlıq Radiosuna bildirib, deyir ki, məqsəd oyunlar vaxtı şəhərdəki tıxacların qarşısını almaqdır. Kəmran Əliyevin sözlərinə görə, əgər paytaxta rayon qeydiyyatlı avtomobillə gəlinərsə, o avtomobil şəhərin girişində dayanmalı olacaq. Avtomobillər üçün yaradılmış duracaqdan da ictimai nəqliyyat vasitələrinin hərəkəti təşkil olunacaq ki, onlar o duracaqlardan şəhərə, metrolara gedə bilsin. Sahibləri Bakıda yaşayan, ancaq rayon qeydiyyatı olan avtomobilləri də eyni aqibət gözləyir. Onlar da oyunlar zamanı yığışdırılıb şəhərin girişindəki dayanacaqlara aparılacaqlar. Kəmran Əliyev belə deyir. O əlavə eləyir ki, şəhərlər arası taksi xidmətinin necə fəaliyyət göstərməsi də düşünülüb. Həmin duracaqlardan onlar öz fəaliyyətlərini davam elətdirə bilərlər. Çünki lisenziyası var, bəli, onlar üçün orada ayrıca yer ayrılacaq ki, həmin şəxslər də kimsə rayona getmək istəyir bir belədiyyətdə taksi ilə gedib oradan rahatça gedə bilər. Kəmran Əliyev şəhərin hər iki başında tikilən avtodayanacaqların ödənişli və ya ödənişsiz olması barədə hələlik dəqiq informasiya olmadığını bildirir. Rayon qeydiyyatı avtomobillərin paytaxta giriş qadağası iyunun 30-una dək davam edəcək. Avropa oyunlarına görə Bakı sakinləri rəsmi və qeyri-rəsmi qadağalarla üzləşib. Bunlara yük maşını ilə Bakıya girmək, toy karvanı ilə yola çıxmaq, yaz çadırı qurmaq qadağaları və s. daxildir. Bizi TÜRSAT'da və internetdə dinləmək olar. İnternetdə azadlıqradiosu.az və azadlıq.org saytlarında. Sonra harda? Facebook və digər sosial şəbəkələrdə. Bəlkə mobildə də varsınız. iPhone və Androidlərdə radionu dinləmək, web saytımızı izləmək olar. Demək ki, burada da Azadlıq Radiosunu izləmək olar. Kim bilir? Azadlıq Radiosu. Oxu, dinlə, bax. Azadlıq Radiosu. Azadlıq Radiosu. Azadlıq Radiosu. Oxuyacaqsın dərəbəllik dərə. Bütün bunları bizə siz göndərdiniz. Maraqlı və önəmli hadisə ilə rastlaşsan, video və fotosunu çək, mobil reportera göndər, paylaşaq. Azadlıq Radiosunun Facebook səhifəsinin mesaj qutusu. Azadlıq Radiosunun WhatsApp nömrəsi. Gördüklərinizi çəkib göndərin, paylaşaq.